Lənkəranda kivi bağlarında məhsul yığımı davam edir. Kivi daşınmağa, saxlanılmağa və soyuğa daha davamlı olduğu üçün iqtisadi cəhətdən sərfəli meyvə hesab olunur. Hazırda yığımı aparılan kivini zədələnmədən dərdikdə adi ev şəraitində 3-4 ay saxlamaq mümkündür. Əsasən noyabrın 15-25-i arasında onun yetişmə dövrü sayılır, yəni yığım dövrü sayılır. Həmin dövrlərdə biz onları səliqə ilə yığıb, onları ehmalca xüsusi qablara düzdürür və ambarlara və yaxud satışa göndərir. Artıq qalan məhsullar ambara yığılır. Havalama sistemi əgər düzgün əməl olunursa, bu məhsul yaz aylarına qədər qala bilər. Mart ayına qədər, aprilə qədər ev şəraitində saxlayırıq. Sitrus kimi bunu örtmək lazım gəlmir. Bu kivinin faydası bizim yerli xurmalarla paşlı bunların tərkibi eynidir. Çox zəngin vitaminlərə malikdir, həzm sistemini yaxşılaşdırır, qaraciyərə, mədə bağırsağa, öz ciyərə, ödə xeyri çox olan meyvələrdir. Mütəxəssislər bildirir ki, kivilər əkilən zaman erkək və dişi olmaqla sıralanır. Erkək ağaclar bar gətirmir, sadəcə tozlanmada iştirak edir. Sitrus bitkilərinin digər sahələrinə fərqli olaraq tozlanmasında mütləq erkək və dişi fərdlərə bölünür. 7-8 dişiyə bir erkək kolu mütləq əkilməlidir. Dişilər çiçəkləyədikdə, erkəklər də eyni vaxtda çiçəkləyir və həşərat vasitəsilə onlar tozlanır. Təsərrüfatçılar bu il məhsulun az olduğunu deyir. Səbəb isə yaz fəslində havaların yağıntılı keçməsi olub. Məhsulun az olması ilə yanaşı, qiymət də təsərrüfatçıları qane etmir. Paytaxt bazarlarında kivinin 1 kilogramı 2-3 manat civarında olsa da, fermerlər məhsulun onlardan çox aşağı qiymətə götürüldüyünü bildirirlər. Qiymət bizə stabil deyil. Respublika gətirilən çoxlu xaricdən gələn mallar da çox təşkil edir. Yeri istisal həm də azdır. Çox adam da bunu hamı bacarmır. 1.80, 1.50, 1 bazarda kimlisə satır. Amma Bakıda baha satır, 4 manat, 5 manat, 3 manat satılır. Yaz fəslinə qədər ambarlarda saxlanılan bu meyvəyə bayram günlərində tələbat artır. Qiymətlər də qane edici olur. Bu səbəbdən təsərrüfatçılar məhsulu bütünlüklə bazara çıxarmağa tələsmirlər. Könül Həsənova, Ramin İsazadə, Lənkəran.